Salam əziz tələbələr, bugün sizinlə bazar günü keçirilən sınaq imtihanımızın izahına baxacağıq. Gəlin başlayaq suallarımızın izahına. İlk sualımız şifrələr mövzusuna aiddir. Deməli, demişdik ki, bu sualları həll eləyərkən yaxşı olar ki, cavab variantlarında verilən rəqəmləri alt-alta şəkildə düzək və beləliklə daha rahat görə bilərik ki, hansı hərfin şifrəsi hansı rəqəm olacaq. Gəlin yazaq. Deməli, A variantı 304. B variantı 102, C-də 501, D-də 203 və E-də 106. Aha, gəlirəm artıq həll olan hissəyə. Birinci sütunumda görürəm ki, M hərfi 2 dəfə təkrarlanıb. Və gəlib şifrələr hissəsinə baxsam, 2 dəfə bir rəqəmindən istifadə olunub birinci sütunda. Deməli, M hərfinin şifrəsi bir rəqəmiymiş. Yazıram 1. Əgər buradakı M-in şifrəsi 1-dirsə, deməli, digər M-in də şifrəsi 1 olacaq. Çünki demişik ki, hərflərin şifrəsi dəyişməz olaraq qalır. Daha sonra görəm ki, birinci sütunda S, Y və P hərfləri qaldı. Tamamilə bir-birindən fərqli hərflərdir. Ona görə onların şifrəsini müəyyənləşdirmək mümkün deyil. Keçirəm ikinci sütunuma. Burada 1, 2, 3, 4, 5. 5 dəfə A hərfindən istifadə olunub və şifrələr olan hissəyə baxsam, 5 dənə 0 rəqəmindən istifadə olunub ikinci sütunda. Deməli, A hərfinin şifrəsi bizdə 0 rəqəminə bərabər imiş. Hər yerdə A-nın üstünə 0 yazıram, şifrəsini qeyd edirəm. Aha, daha sonra görəm ki, son sütunum qaldı yoxlamalı və başqa bir oxşarlıq yoxdur. P, T, S və N hərfləri tamamilə fərqli-fərqli hərflərdir. Ona görə də onların şifrəsini müəyyənləşdirmək mümkün deyil. Deməli, burada nəsə bir fərqli üsul tapmalıyam. Gəlirəm, məndən soruşulan sözə baxıram ki, pas sözüdür və mən pas sözünün hərflərinin şifrəsini tapmalıyam ki, bu sözü müəyyənləşdirim. A-nın şifrəsini bilirəm, sıfırdır. Onu yazıram öncədən. Amma P hərfinin şifrəsini bilmirəm. P hərfi görəm ki, mənim burada verilən pas sözümdən başqa, bir də yuxarıdakı map sözündə var. Deməli, oradan mən P-nin şifrəsini tapsam, öz sözümdəki şifrəni də tapmış olacam. Bəs onu necə müəyyənləşdirə bilərəm? Görəm ki, map sözünün şifrəsi 1 və 0 ilə başlayır. Baxın, üstündə qeyd etmişik, 1 və 0. Eyni ilə amma burada man sözünün də şifrəsi 1 və 0 ilə başlayır. Və gəlirəm şifrələr olan hissəyə 1 və 0 ilə başlayan 2 dənə şifrə var. 106 və 102. Biz indi təyin etməliyik ki, bunların hansı map sözünün şifrəsidir, hansı man sözünün şifrəsidir. Bəs necə təyin eləyərik? Burada fərqli olan hansıdır? Bir dənə baxın, sonda duran 2 ilə 6-dır. Elə bunların da fərqli hərfi sonda duran hərflərdir. Və biz təyin etməyə çalışmalıyıq ki, P 2-dir yoxsa 6-dır. Deməli, görürəm ki, məndə 2 dəfə P hərfindən istifadə olunub. Bir dənə buradadır, bir dənə burada. Yəni, ümumilikdə bu hərflərin içində 2 dənə P var. Amma N hərfi cəmi bir dənədir. Başqa yerdə N hərfi varmı? Yoxdur. N hərfindən bir dənədir, amma P hərfindən 2 dənədir. İndi gəlirəm şifrələr olan hissəyə. Burada verilən 6 rəqəmindən cəmi bir dəfə istifadə olunub. Başqa şifrələrdə 6 rəqəmi var? Yoxdur. Amma 2 rəqəminə baxın, 2 rəqəmindən 2 dəfə istifadə olunub. Deməli, 2 rəqəmi 2 dəfə işlənən P-nin şifrəsi imiş, 6 da 1 dəfə işlənən N-in şifrəsi imiş. Gəlin yazaq üstündən. Burada 2. Deməli, artıq P-nin şifrəsinin 2 olduğunu müəyyənləşdirdik. Gətirib yazıram üstünə 2 və görürəm ki, cavab variantları arasında təkcə D variantıdır ki, 2 və 0 ilə başlayır şifrəm. Başqa bir variant varmı elə? Yoxdur. Deməli, mənim pas sözümün şifrəsi D variantındakı 203 rəqəmi imiş. Keçirəm növbəti sualımıza. Aha, bu sualımızda isə görürük ki, bizim birinci fiqurumuzdan buradakı ikinci fiquru alıb və bizdən tələb edir ki, verilən bu fiqurdan hansı fiquru alınar onu tapaq. Necə taparıq? Gəlin ilk öncə müəyyənləşdirək ki, bizim bu birinci fiqurumuz neyiniyib ki, ikinci fiqur alınıb. Baxın, bu birinci fiqurun tən ortasından bir xətt çəkərəm. Bu halda fiqurum yarıya bölündü və fiqurun sanki sağ hissəsini götürürəm, atıram, sol hissəsini saxlayıram. Baxın, fiqurun sağ hissəsini atdım, sol hissəsini saxladım, qaldı burada. İndi gəlirəm eyni ilə bu fiqurda da. Yenə tən ortadan bir xətt çəkirəm, sağ hissəni atıram, baxmıram sağ hissəyə. Sol hissədə nə qalıbsa, o mənim cavab variantım olmalıdır. Görəm ki, sol hissədə qalan hissə bizdə C variantında verilib. Ona görə cavabımız olur C variantı. Daha sonra keçirik növbəti sualımıza.
Bu sualımız riyazi əməllər bölməsinə aid olan suallarımızdandır. Deməli, demişdik ki, ilk öncə mötərizənin içərisində həll olunmalıdır. Baxıram, ilk mötərizəm buradadır və əməlim hansı əməldir? Ulduz əməlidir. Əməlimi tapıram yuxarıda bu hissədədir. Deməli, ilk düsturum buradan tapılacaq. Əməlimin, yəni ulduz işarəmin sol tərəfində 4 rəqəmi verilib. Burada da sol tərəfdə A hərfidir. Deməli, A 4-ə bərabərdir. Və sağda B verilib. Burada da sağda 2 verilib. Deməli, B 2-yə bərabərdir. Artıq A-nın, B-nin qiymətlərini onun qarşısındakı düsturda yazıb hesablaya bilərəm. Yazıram 2 vurulsun 4, üstə gəl 2-nin kvadratı. Bu da eləyir 8, üstə gəl 4. Bu da 12-yə bərabərdir. Deməli, ilk mötərizəmin cavabını aldım 12. Keçirəm növbəti mötərizəmin həllinə. Amma gəlin ilk öncə bu hissəni silək. Çünki yenidən lazım olacaq bizə. Aha, ikinci mötərizəmdə yenə həmin əməldən istifadə olunub. Gəlib əməlimi yuxarıda tapıram ki, buradadır. Sol tərəf 3, sol tərəf A. Deməli, A 3-ə bərabərdir. Sağ tərəf 3, sağ tərəf B. B 3-ə bərabərdir. İndi hesablasaq. 2 vurulsun 3, üstə gəl 3-ün kvadratı. Bu da bərabərdir 6, üstə gəl 9-a və cavabımız olur 15. Deməli, ikinci mötərizəmin də həllini aldım, cavabını aldım 15. Nəticədə nə aldım? 12, ortada belə bir işarə 15. Gəlin yazaq 12, bu əməlimdir, bu da 15. İndi bizdən bunun cavabını soruşur. Bunu hardan tapacağıq? Görəm ki, həmin əməl işarəsi bizdə burada verilib. Sol tərəfim 12-dir, sol tərəfim A-dır. Deməli, A 12-yə bərabərdir. Sağ tərəf 15-dir, sağ tərəf B-dir. B də 15-ə bərabərdir. İndi gətirib düsturda yerinə qoysaq, 3 vurulsun 12, çıxılsın 2 vurulsun 15. Bu da eləyir, 36 çıxılsın 30. Bu da 6-ya bərabərdir. Deməli, cavabımız oldu C variantı. Daha sonra keçirik növbəti sualımıza. Yenə də şifrələr mövzusundan bir sualımızdır. Deməli, yenə də saylarla işləyirik. Baxıram ki, birinci sütunda 3 dənə bu ulduz işarəsindən istifadə olunub. 2 dənə də dairə var. Və cavab variantlarına baxsam, birinci yerdə duran nədir? 2 dəfə K hərfi durub birinci yerdə. Baxın, bir dənə buradadır, bir dənə də burada. 3 dəfə də T hərfi durub birinci yerdə. Bura, bura və bu hissədə. Deməli, artıq müəyyənləşdirdik ki, qara dairənin şifrəsi K hərfi imiş. Hər yerdə yazıram K. Burada da K olacaq, burada da K olacaq. Və ulduzun da şifrəsi nə imiş? T imiş. Hər yerdə yazıram T. T, T və burada da T. Həmçinin cavab variantında da bu hissə olacaq T, bu da olacaq K. Əslində, bunları müəyyənləşdirən kimi biz cavab variantını görürük. Çünki T ilə başlayıb K ilə bitməlidir. Belə cavabımız bir dənə D variantında var. Artıq bilirəm ki, cavabım D variantıdır. Amma yenə də siz şifrələri tapmağa davam edə bilərsiniz. Keçirik məsələn ikinci sütuna. Görəm ki, 3 dəfə bu fiqurdan istifadə olunub. Və ikinci yerdə duran hərflərə baxsam, 3 dəfə A hərfi durub. Birində U-dur, birində O-dur. Bunlar sayılmır. Deməli, A-lar var. Bu olacaq A. Şifrəsi oldu A. Burada A yazıram, burada A yazıram. Daha sonra baxıram ki, məsələn, birinci sözümün artıq şifrəsi hazırdır. Taka, məsələn, birinci sözümün şifrəsi imiş. Birinci fiqurlarımın şifrəsi imiş. Bunu tapdıq. Daha sonra görəm sonuncu, daha doğrusu üçüncü sütuna baxıram ki, 2 dənə üç bucaq işarəsi qalıb burada. Və 2 dənə də R hərfi var. Düzdür, üçüncü yerdə duran 2 dənə R hərfi var. Deməli, bildim ki, 3 bucağın şifrəsi R hərfi imiş. Hər yerdə yazıram R. Təbii ki, burada da yazıram R. Və doğrudan da biz həmin yerdə Türk sözünü almışıq və R həmin üçüncü yerdə gəlməli idi. Və nəhayət son sütuna baxsaq, son sütunda da 2 dənə bu deməli, simvoldan istifadə olunub və 2 dənə də O hərfi var. Deməli, bunun da şifrəsi O hərfi imiş. Hər yerdə də həmin hissəyə O hərfini yaza bilərik. Və son hissədə qalan bir dənə bu qaldı. Sonda işlənməyən hərfin bir dənə U qalıb. Deməli, bu da U hərfi imiş. Burada da U yazanda artıq avtomatik bildik ki, bu sözümüzün şifrəsi Türk imiş. Daha sonra keçirik növbəti hissəyə. Şəkil ardıcılıqları mövzusundan olan bir sualımızdır. Hələ ki, bu mövzunu keçməmişsiniz. Amma yenə də həllini müəyyən qədər təsəvvür etmək olardı.
Şəkil ardıcılıqları mövzusunda yaxşı olar ki, həll edərkən çalışmamızı ona bir tam şəklində yox, figurlara bir hissə-hissə fikir verəsiniz. Məsələn, şəkil ardıcılığı o deməkdir ki, buradan sonra bu alınıb, daha sonra bu üçüncü figur alınıb, sonra dördüncü figur alınıb, bu ardıcılığına da gedir. Və hissə-hissə baxsaq. Məsələn, ilk hissə baxmaq istədiyim hissə məndə bu nöqtələrdir. Görəm ki, birinci figurumda bir dənə nöqtə var. İkinci figurumda iki dənə nöqtə var. Üçüncü figurumda üç dənə var ondan. Dördüncü figurda yenə bir dənə olub, sonra iki dənə olub. Gəlin üstündə yazaq. Burada bir dənə, iki dənə, üç dənə. Bir dənə, iki dənə. Baxın, bu sizə bir ardıcıllıq xatırlatdı. Əvvəl 1 idi, 2 oldu, sonra 3 oldu. Sonra yenə 1 oldu, 2 oldu. Deməli, növbəti nə olacaq? 3 olacaq növbəti dəfədən. Məsələn, B variantında 1 verilib. Ona görə B variantını silə bilərik. Görürsünüz, bir dənə nöqtə verilib. Onu sildik. Sonra baxırıq üfüqi vəziyyətdə çəkilmiş xətlərə. Baxın, burada üfüqi vəziyyətdə çəkilmiş bir dənə xətt var. Yazıları silək. Aha. Burada üfüqi vəziyyətdə çəkilmiş bir xətt var. Yazıram üstünə 1. İkinci figurumda 3 dənə üfüqi vəziyyətdə çəkilmiş xətt var. Yazıram 3. Üçüncü figurumda 2 dənədir. Baxın, 2 dənə xətt var. Yazıram 2. Növbəti figurumda yenə 1 dənədir. Yazıram 1. Daha sonra yenə 3 dənədir. Baxın, 1, 2, 3. Yazıram 3. Deməli, ardıcılığa baxın. 1 dənə idi, sonra 3 dənə olub, sonra 2 dənə. 1, 3, deməli növbəti hissədə nə olacaq? Yenə də 2 olacaq. Baxıram variantlara. A variantında üfüqi vəziyyətdə 1 dənə xətt var. A-nı silirəm. D variantında üfüqi vəziyyətdə 3 dənə xətt verilib. D də ola bilməz. D-ni də silirəm. Demişdik ki, 2 dənə xətt olmalıdır. C və E variantları uyğun gəlir hələ ki. Deməli, indi davam edirik. Növbəti hissəyə baxacağıq. Aha, baxırıq ki, indi şaquli vəziyyətdə olan xətlərə baxıram. Birinci görəm ki, birinci figurumda 2 dənə şaquli xətt var. Yazıram 2. İkinci figurumda 1 dənə şaquli xətt var. Yazıram 1. Sonra burada da 2 dənə var. Yazıram 2. Bunda 1 dənə var. Yazıram 1. Burada da 2 dənədir. Yazıram 2. Ardıcılığa baxın. 2 dənə idi, 1 oldu. 2 dənə idi, 1 oldu. Burada da 2 dənə idi. Deməli, növbətisində nə olacaq? Bir dənə olacaq. Amma baxın, Y variantında 3 dənə şaquli xətt verilib. Deməli, Y variantı bizim düzgün cavabımız deyilmiş. Amma C-də həqiqətən də 1 dənə şaquli xətt verilib. C variantı olacaq bizim düzgün cavab variantımız. Gördüyünüz kimi şəkillərə tam şəkildə yox. Onların ayrı-ayrı hissələri şəklində baxanda daha rahat tapmaq olur cavabı. Keçirik növbəti sualımıza. Yenə də riyazi əməllər mövzusundan bir sualımızdır. Deməli, bizə verilən hissə, çalışma hissəsi burada olduğuna görə bu hissəni həll etməyə çalışacaq. Deməli, görürəm ki, bu işarə bizdə haradadır? Buradadır. Sol tərəfi M-dir, sol tərəfi A-dır. A-yı A-nı bərabər edirəm M-ə. Sağ 5-dir, sağ B-dir. B-ni də bərabər edirəm 5-ə. Gətirib burada yerinə qoysam, alınacaq 3M. Üstə gəl, 5 B eləyəcə, 5 vurulsun, 5, 25. Deməli, bu sol tərəfimin cavabını aldım. 3 M üstə gəl, 25. Yazıram, 3 M üstə gəl, 25. Bərabər. Gəlirəm indi sağ tərəfimi həll etməyə. Sağ tərəfim də budur, bərabərliyin sağ tərəfi. Görürəm ki, bu işarəm burada var. İşarənin sol tərəfi 5-dir, burada A-dır, A bərabərdir 5-ə. Sağ tərəfi M-dir, burada da B-dir. Deməli, B də bərabərdir M-ə. İndi gətirib burada qiymətlərini, A-nın, B-nin qiymətini yerinə qoysaq, 4B yazdığına görə olacaq 4M. 3A-da olacaq 3 vurulsun 5, yəni 15. Üstə gəl, 15. Deməli, gördüyünüz kimi bərabərliyin sol tərəfini almışdım. 3M, üstə gəl, 25. İndi də aldıq sağ tərəfi 4M, üstə gəl, 15. Bunu indi hesablayacaq tənlik kimi. Yazıram. 3M çıxılsın 4M. Məhsulları bir tərəfə atırıq. Və burada da yazırıq 15 çıxılsın 25. Buradan da mənfi M bərabərdir mənfi 10-a. Hər tərəfdən də mənfini atsa cavabımız bərabər olacaq. M bərabərdir 10-a. Yəni B variantı. Daha sonra keçirik növbəti sualımıza. Aha.
Şifrələr mövzusuna aid olan suallarımızdan da məntiq, rəqib sözlərinin şifrəsi verilir və məqbərə sözünün şifrəsinin tapılması tələb olunur. Gəlin baxaq görək hansı oxşarlıqlar var sütunlar arasında, nələri tapa bilirik, daha doğrusu sətirlər arasında. Görəm ki, burada da ə hərfi var, burada da ə hərfi var. Burada da i var, burada da i var. Burada da g var, burada da g var. Eyni zamanda şifrələr olan hissəyə baxsa, burada da 2, burada da 2. 5, 5, 6, 6. Yəni bunlar görürəm ki, hərflərdən də bir dənədir, şifrələrdən də bir dənədir. Təyin edə bilmirəm ki, hansı-hansının şifrəsidir. Amma ən azından eynilikdən bilirəm ki, ə, i və g hərflərinin şifrəsi 2, 5 və 6-dır. Gəlin qarşısından bir tərəfdən qeyd eləyək. Yazıram ə, i və g. Bu hərflərin şifrəsi 2, 5 və 6-dan biridir. Yəni, bu üçündən biri olmalıdır. Daha sonra yerdə qalan hərflərə baxsaq, məntiq sözündə qalan hərflər hansılardır? M qaldı, N və T. Rəqəmlərdən də 1, 3 və 4 qalıb. Gəlin yazaq. M, N, T. Qalan hərflərimiz də 1, 3, 4. Daha doğrusu rəqəmlərimiz. Yazdıq. Deməli, M, N, T-nin şifrəsi 1, 3, 4-dən biridir. Amma hansı-hansının şifrəsidir, bunu hələ təyin etmək mümkün deyil. Eyni də rəqib sözündə də yerdə qalan hərflərimiz hansıdır? R və B. R və B. Bunların da şifrəsi nə ola bilər? 7 və buradakı 8. Yazıram 7 və 8. Bunları da qeyd elədik. İndi gəlirəm məndən soruşulan məqbərə sözünün şifrəsinə. Görürəm ki, burada məqbərə sözündə həm B hərfi var, həm də R hərfi var. Düzdür, həm B, həm R hərfi işlənir. Deməli, bunun şifrəsində 7 və 8 rəqəmləri hər ikisi işlənməlidir. Çünki həm R, həm də B var. Düzdür, bilmirəm hansı 7 R-in şifrəsi yoxsa B-nin, 8 R-in şifrəsi yoxsa B-nin, amma ən azından bilirəm ki, bu ikisinin şifrəsidir, düzdür. Və hər ikisi də bu sözdə olduğuna görə şifrəsi də onun şifrəsində işlənməlidir. Amma D variantına baxın, 8 rəqəmindən heç ümumiyyətlə istifadə olunmayıb. Ona görə D variantını ata bilərik. Daha sonra, mən görəm ki, mənim 3 dəfə təkrarlanan ə hərfim var. Düzdür. Ə-nin şifrəsi nədirsə, həmin hərf 3 dəfə təkrarlanmalıdır. Həmin rəqəm 3 dəfə təkrarlanmalıdır. Baxıram ki, bəli, A variantında 2-3 dəfə təkrarlanıb, B-də 2 təkrarlanıb, C-də də 2 təkrarlanıb və görəm ki, ə-nin qarşısında olan rəqəmlərdən biri 2 idi. Bəli, 2 ola bilər ki, ə-nin şifrəsi olsun. Bu mümkündür. Amma C variantında həmin təkrarlanan rəqəm 4-dür. 4 ə-nin şifrəsi ola bilməz. Nəyə görə? Çünki 4-ə baxın, 4-ü yazmışam M, N, T-dən birinin şifrəsi kimi. Yəni, onlardan birinin şifrəsi ola bilər. Ə-nin şifrəsi ola bilməz. Ona görə də məqbərə sözündə də 3 dəfə işlənən hərf ə olduğuna görə 4 ə-nin şifrəsi ola bilməz. Ona görə C-ni də atıram. Bu variantları atdım. İndi, əgər nəzər salsaq A, B, Y variantlarına. Baxın, burada rəqəmlər hamısı eynidir. Burada da 1, 2, 6, 8, 2, 7, 2. Burada da həmin rəqəmlərdir, yerdə də həmin rəqəmlərdir. Sadəcə yerləri dəyişik yazılıb. Əgər eyni rəqəmlər işlənibsə, deməli bizdən düzgün ardıcıllığı istəyir. Yəni, variantda düzgün ardıcıllığı düzməyimizi istəyir. Tutaq ki, M hərfi birinci yerdədirsə, M-in şifrəsini birinci yazmağımızı istəyir bizdən. Və biz onsuz da M-in şifrəsini bilmirik. Amma B və R-in şifrəsini bilirəm ki, ya B 7-dir, R 8, ya da B 8-dir, R 7. Yəni, 4-cü və 6-cı yerdə duran hərfləri, rəqəmləri bilirəm ən azından. Baxın, A variantında həqiqətən də 8 4-cü yerdə durub, 7 də 6-cı yerdə durub. Bu uyğundur yazılışa. Amma baxın, B variantında 7 ilə 8 yanaşı durub. Axı, bizdə B və R hərfləri yanaşı deyil, onların şifrələri yanaşı dursun. Deməli, B variantı yanlışdır. Y variantına baxın. Y variantında 8-i 3-cü yerdə yazıb. Amma nə B hərfi, nə də R hərfi 3-cü yerdə deyil axı. Necə onun şifrəsi olan 8 3-cü yerdə durmuş ola bilər? Deməli, Y variantında səhv variantı. Amma A variantı demişdik ki, həqiqətən də düz idi. 8 burada dura bilərdi, 7 də burada dura bilərdi. Deməli, düzgün cavabımız oldu A variantı. Daha sonra keçirik növbəti sualımıza. Qeyri-aşkar operatorlar mövzusuna aid olan bir sualdır. Deməli, nə edirik? İlk öncə baxırıq bu hissəyə, birinci hissəni necə aldığını təyin etməyə çalışırıq.
8, deməli 84 yazılıb, burada da qarşısında 12 yazılıb. Bunu necə alırım? 8-in üstünə 4 gəlsəm 12 eləyir, düzdür? 800 də gəl 4 bərabərdir 12-yə. Gəlin yoxlayaq digər sətirlərdə də uyğundurmu? 9-un üstünə 6 gəlirəm. 9 üstə gəl 6 bərabərdir 15-ə həqiqətən də. 7-nin üstünə 1 gəlsəm 7 üstə gəl 1 bərabərdir 8-ə və düzgün üsulu tapmışıq. Deməli bizim sual hissəmizdə nə edəcəm? 9-un üstə 5 gələcəm. 9 üstə gəl 5 bərabərdir 14-ə. Deməli birinci yerdə duran rəqəmim 14 olacaq. Məsələn burada 10 üstü atıram. Y-də 10 üstü atıram. D-də 45 də atıram. A və B ola bilər. İndi gəlin görək ikinci rəqəmlərimizi hardan tapıb. Baxın bu 4, 3, 6-nı hardan tapıb. İndi də bayaq toplamışdım. İndi 8-dən 4-ü çıxaram. 4 qalacaq, qalacaq. 9-dan 6-nı çıxanda 3 qalır, bəli. 7-dən 1-i çıxanda 6 qalır, bəli. Deməli nə edirmiş? Ədədin rəqəmlərini bir-birindən çıxırmış. İndi burada da 9-dan 5 çıxsam, 9 çıxılsın 5, bərabər olacaq 4-ə. Deməli cavabım oldu 14 və 4. Yəni A variantı. Daha sonra davam edirik. Aha, yenə də başlayırıq hardan? Mötərizlərin içərisini həll etməkdən. Görürəm ki, birinci mötərizəmdə bu işarə var. İşarənin sol tərəfi 18, sağ tərəfi 18. Həmin işarə buradadır. Sol tərəfi 3A'dır. Demişdik ki, buradakı A'nı saf şəkildə saxlanmalıyıq. 3A şəklində ola bilməz. Yazmalıyıq burada 3A bərabərdir. 18-ə və A-nı qiymətini tapmalıyıq ki, A 6-dır. İndi hesablaya bilərik. Və sağ tərəfi də 18-dir, burada da 2B-dir. Yazıram 2B bərabərdir 18-ə, buradan da B bərabərdir 9-a. Deməli, A 6, B də 9. Bu halda tapdıq A-nın B-nin qiymətini. Gətirib burada yerinə qoyub hesablayırıq. Yazıram 6-nın kvadratı üstə gəl 9 bölünsün 3. Bu da eləyir 36 üstə gəl. 3, bu da 39-a bərabərdir. Deməli, birinci mötərizəmin həllini tapdım 39. Yazıram 39. Üstündən qeyd edirəm. Daha sonra keçirəm ikinci mötərizəmə. İkinci mötərizəmdə görürəm ki, işarəm budur. Həmin işarə haradadır? Yuxarıda verilib. Deməli, işarənin sol tərəfi 128, burada da 2A kubu. Yazıram, 2A kubu bərabərdir 128-ə. Buradan A kubu bərabərdir 64-ə. Və bilirik ki, 64 nəyin kubudur? A bərabərdir 4-ə. 64 4-ün kubudur. İndi isə A-nı tapdıq. A 4-dür. B-ni təyin etmək üçün görəm ki, sağ tərəf 64, sağ tərəf B kvadratı. Yazıram, B kvadratı bərabərdir 64-ə. Buradan da B bərabərdir 8-ə. Deməli, A 4, B 8. Gətirib burada yerinə yazıram. 4 bölünsün 2, üstə gəl 3B, 3 vurulsun 8, bölünsün 2. Bu eləyir 2, üstə gəl 12, bu da 14-ə bərabərdir. Deməli, birinci mötərizəmini tapmışdım 39. İkincini də tapdım 14. Ortada bir dənə çıxış işarəsi var. 39 çıxılsın 14. Bu da bərabərdir 25-ə. Cavab oldu C variantı. Davam edirik. Şifrələr mövzusunda olan növbəti sualımızdan. Deməli, baxıram ki, birinci sözümdə 3 dəfə A hərfi var və şifrəmdə 3 dənə 5 rəqəmindən istifadə olunur. Deməli, A hərfinin şifrəsi 5-dir. Hər yerdə A-nın üstündə 5 yazıram. Saman sözündə də 5-dir. Yazıram 5. Sonra görəm ki, 2 dənə S hərfi var. 2 dənə də 2 rəqəmindən istifadə olunur. Deməli, S-nın da şifrəsi 2 imiş. Yazıram 2. Burada da yazıram 2. Başqa bir şey hələ ki müəyyənləşdirmək olmur. Dəqiqə sözündə də görəm 2 dənə ə var, 2 dənə q və 2 dənə 9, 2 dənə də 6 var. Yəni, ə və q-nin şifrəsi 9 və 6-dan biridir. İndi gəlirəm, dəqiq tapdığım hissələrə əvvəlcə müəyyənləşdirim. Görürəm ki, mən təqiqat sözündən bir dənə hərf tapmışam, o da A hərfidir. Amma bilirəm ki, A hərfi təqiqat sözündə bir dənədirsə, onun şifrəsində də 5 rəqəmi bir dəfə işlənməlidir. Amma məsələn, D variantında 2 dəfə 5 rəqəmi var, D-ni atıram. B variantında 2 dənə 5 rəqəmi var, B-ni atdım. Y-də də 3 dənə 5 var, Y-ni də atdım.
C variantında bir dənədir. Burada da A'da da C'de de bir dənədir. Ama C variantında görürsünüz 9 rəqəmindən 3 dəfə istifadə olunmuş şifrə kimi. Tədqiqat sözündə elə bir hərf var mı ki, ondan 3 dəfə istifadə olunsun, onun da şifrəsi 9 olsun, ola bilsin? Yoxdur. Çünki 3 dəfə təkrarlanan hərfim yoxdursa, onun şifrəsi də 3 dəfə təkrarlana bilməz. Ona görə C variantında səhvdir. Çünki 9 rəqəm 3 dəfə verilib. C-ni də atıram. Qaldı cavabım A variantı. Deməli, bir dənə A hərfinin şifrəsini tapmaqla biz artıq cavab variantımızı müəyyənləşdirmiş olduq. Keçirik növbəti sualımıza. Aha. Deməli, bayaqki kimi şəkil ardıcılıqları mövzusundandır. Burada da tam kimi yox, hissə-hissə baxacaq. Yəni, hər fiqurun hərəkətinə ayrı-ayrı baxacaq. Məsələn, görəm ki, ilk öncə burada birində qara dairə var, düzdür. Bu qara dairə birinci şəklimdə bu hissədədir. İkinci şəklimdə, baxın, buradan bura keçəcək. Görürsünüz, buradaydı, bura keçib. Nə qədər addım atıb? Bir dənə addım atıb. Üçüncü şəklimdə burada olduğu halda bura keçib. Düzdür, yenə bir dənə addım atıb. İki də buradaydı, yəni burada. Bir dənə addım atdı, keçdi bura. Deməli, mənim qara fiqurumun addım istiqaməti nədir? Saat hərəkəti istiqamətində bir addım atır. Düzdür, saat hərəkəti istiqamətində bir addım atır. İndi növbəti dəfə yenə də saat əqrəbi istiqamətində bir dəfə addım atacaq. Buradan bu hissəyə keçəcək, baxın, bura. O hissədə bizdə verildiyi variantlar hansılardır? A-da, B-də, C-də görürsünüz, yuxarıda verilib. Amma Y və D-də həmin hissədə verilməyib. Deməli, Y və D variantları səhvdir. Bunları silə bilərəm. Keçirəm növbəti fiquruma. İkinci fiqurum, gördüyünüz kimi burada ağ top var. Həmin topdur. Deməli, o dairə burada bu hissədədir. İkinci fiqurumda, baxın, sanki ortada bir dənə ötürdü, keçdi bura. Bir dəqiqə. Aha. Deməli, buradaydı. Bir dənəsini ötürdü, bu ortadakini ötürdü, keçdi bura. Yenə də saat əqrəbi istiqamətində hərəkət eləyir. Amma bu dəfə özündən sonrakinə keçmir, bir dənə ötürüb daha sonrakinə keçir. Burada da baxın, yenə bir dənə buradaydı, bir dənə ötürdü, keçdi bura. Deməli, indi də növbəti şəklimizdə bir addımda ötürəcək və növbəti addıma keçəcək. Yəni, buranı ötürəcək, bura keçmiş olacaq. Bura keçdiyi hansı cavab variantlarında var? Baxın, B-də həmin hissədədir, A-da həmin hissədədir. D-nə yeni silmişdik. Amma C-də görürsünüz, həmin yerdə deyil. Burada olmalıydı, amma buradadır. C-ni də atıram. Qaldı A və B variantları. İndi növbəti fiqurumu təyin etməyə çalışıram. Növbəti fiqurum da üç bucaqdır. Baxın, bu. Gəlin görək, o necə addımlayır. Üç bucaq, bax, bu hissədədir. İkinci fiqurumda keçib bura. Nə qədər ötürüb? Baxın, buradaydı. Bir addım, iki addım ötürdü. Üçüncü də gəldi, durdu. İndi yenə sonrakı fiqurda buranı bir dənə silək. Aha, sonrakı fiqurda baxın, buradaydı, elə təsəvvür edin ki, buradaydı, bir dənə, iki dənə ötürüb, bura keçib. Əvvəlki yeri görürsünüz, buradır. Burada indi həmin yerdədir. Bir, iki addım ötürüb, keçib bura. Deməli, növbəti fiqurumda yenə bir addım, iki addım ötürəcək, bura keçəcək. Bu hissədə olduğu variantım hansıdır? A variantı. A variantını görürsünüz, həmin hissədədir. Amma B-də ondan birini aşağıda verilib. B səhvdir, cavabım oldu. A variantı. Sonra keçirin növbəti sualımızın izahına. Aha. Deməli, burada baxırıq ki, bu da sizin keçmədiyiniz bir sualdır. Amma ən azından görəm ki, 2, 9, 7 burada da var, burada da var, burada da var. 4, 6, 0 burada var, 4, 6, 0 burada var. Amma burada artıq yoxdur. Və görəm ki, şəkildən bir şəkildən digərinə keçəndə buradakı deməli, sətirlərin sayı sanki azalır. Bəs o azalanda nə olur? Bu, görəm ki, sətir sayı azalıb və rəqəmlər dəyişilib nəsə. Bu dəyişikliyi necə baş verib? Baxın, burada sanki bu birinci sətri keçirib ikincinin üstünə. 1 ilə 3 idi, cəmi olub 4. 2 ilə 5 idi, cəmi olub 7. 8 və 1 ilə cəmi olub 9. Bu iki sətir olduğu kimi qalıb. Bax, bu sətirlər burada olduğu kimi qalıb. Nəyə? Sadəcə yuxarıdakı sətri, yuxarıdakı birinci sətri ikinci sətrin üstünə gətirib, ona görə də onları toplayıb. Növbəti şəkildə nəyəcək? Bu aşağıdakını saxlayacaq, bu sətri olduğu kimi saxlayacaq. Yuxarıdakı iki sətri birləşdirəcək. Bu sətirlə bu sətri birləşdirir. Birləşdirəndə nəyəcək onları cəmləyir? 4-ün üstünə 4 gəlir, 8. 7-nin üstünə 6 gəlir, 13. 9-un üstünə 0 gəlir. Və 9-u da alır.
İndi bəs sonuncu addımda nə edəcək? Sonuncu addımda artıq saxlayası yer qalmır. Çünki 2 dənə cəmi onsuz da sətri qalıb, o 2 dənə sətri də toplayır bir-birinə. 8-in üstünə 2 gəlir 10, 13-ün üstünə 9 gəlir 22 və 9-un üstünə 7 gəlir 16. Görək bu cavabımız haradadır? A variantında həmin cavabımız verilib. Daha sonra keçirik növbəti sualımızın izahına. Aha, yenə də riyazi əməllər mövzusundan növbəti sualımızdır. Baxırıq ki, birinci mötərizənin həllinə başlasaq. İşarəmiz buradadır, bu hissədə verilib. Solu 2-dir, solu A-dır. A bərabərdir 2-yə. Sağ 1-dir, sağ B-dir. B bərabərdir 1-ə. İndi bunu hesabasaq, yazıb A üstündə A, yəni 2 üstündə 2. Üstə gəl B üstündə B, yəni 1 üstündə 1. Bu da eləyir 4 üstə 1, bərabərdir 5. Cavabımızı aldıq 5. Birinci mötərizəmizin cavabı oldu 5. Keçirəm ikinci mötərizənin həllinə. Görürəm ki, 1 və 2 verilib. Düzdür. Sol tərəf 1, sol tərəf A. A oldu 1, sağ tərəf 2, sağ tərəf B, B oldu 2. İşarəm də görürəm ki, buradakı işarədir. İndi A-nın B-nin qiymətlərini yerinə qoyub hesablasam, yazıb A üstündə B, yəni 1 üstündə 2, üstə gəl. B üstündə A, yəni 2 üstündə 1. Bu da eləyir 1, üstə gəl 2. Bu da bərabərdir 3. Deməli, birinci mötərizəmizin cavabını almışdıq 5. İkinci mötərizənin də cavabını aldıq 3. Və ortada belə bir işarəm var. Onu da yazıram bura. İndi bunu necə taparam? Gəlirəm yenə həmin hissəyə. Buranı təmizləyək, çünki buradan tapacaq cavabı. Aha. İşarəm görəm ki, buradadır. Sol tərəf 5, sol tərəf A. A bərabərdir 5-ə. Sağ tərəf 3, sağ tərəf B. B də bərabərdir 3-ə. İndi gəlin yazaq. 5 üstündə 3, yəni 5-in kubu. Üstə gəl 3 üstündə 5. İndi buradan bu hissədə hesablaya bilərik. Deməli, 5-in kubu 125, 3-ün üstündə 5 də, səhv etmirəmsə, 243 olmalıdır. Aha, bunların da cəmini hesablasa, eləyir 8, 6, 3. 368 cavabımız oldu C variantı. Daha sonra keçirik növbəti sualımıza. Yenə də şifrələr mövzusunda olan bir sualımızdır. Demişdik ki, bu sualları həll eləyərkən ilk öncə bizə verilən sözü rəqəmləyirik ki, rahatlıqla görə bilək hansı hərfi, hansı şifrə uyğun gəlir. 1, 2, 3, 4, 5, 6. İndi məsələn, M-in yuxarısına 1 yazılıbsa, deməli M-in şifrəsi qarşısında 1 rəqəm olan hərfdir. Baxın, M-in şifrəsi qarşısında 1 olan hərfdirsə, deməli M-in şifrəsi Z imiş. Bu qayda ilə də davam eləyəcək. Məsələn, ə-nin şifrəsi qarşısında 2 olan rəqəmdirsə, A-dır deməli ə-nin şifrəsi. Bunu indi ikinci sətirdə də tətbiq eləsək, yenə burada da rəqəmləri yazıram. 1, 2, 3, 4, 5, 6 yazdı. Deməli, buradan da görürəm ki, məsələn, B-nin şifrəsi qarşısında 1 olan M-dir. A-nın şifrəsi qarşısında 2 olan T-dir. Bunları gördük artıq. İndi gəlirəm cavab variantını tapacağım hissəyə. Cavab variantını tapmamışdan öncə demişdik ki, bunları, bu hərfləri yanlarındakı rəqəmlərə görə düzgün sırayla düzməliyik, düzgün aracılığa düzməliyik. Məsələn, 1 haradadır? F-in yanındadır. Deməli, yazacağım birinci F. Sonra 2, X hərfinin yanındadır. Yazıram X. Sonra 3, G hərfinin yanındadır. Yazıram G. Sonra 4, T hərfinin yanındadır. Yazıram T. Və 5 də M hərfinin yanındadır. Yazıram M. Yəni, belə yazmış oldu. 1, 2, 3, 4, 5. Bunları da tapdıq. İndi nələrə fikir verməliyik? Gəlirəm F. Sağ tərəfdə, daha doğrusu sol tərəfdə olan hissəni bilirəm. Sağ tərəf məhsuldur. Sol tərəfdəkilərlə sol tərəfdəkiləri uyğunlaşdıracam və sağ tərəfi tapacam. Görürəm ki, birinci hərfim F-dir. Gəlirəm, görürəm, F nəyin şifrəsi kimi verilib mənə yuxarıda. Baxın, burada F 3. Deməli, qarşısında dayananın üçüncü hərfi. Üç nədir bizdə? H hərfidir. Yazıram H. Daha sonra
Elə birinci h-nı yazan kimi görürəm ki, bir dənə h ilə başlayan A variantıdır. Elə cavabım A variantı olacaq, amma yenə davam edirik həllə. Sonra görürəm ki, h hərfi gəlib. H hərfi yuxarıda yoxdur. Deməli h-nı ötürə bilərəm. Baxın, bunların arasında h yoxdur. H-nı saxlayıram, boş saxlayıram. G hərfinə baxsam, G hərfi, baxın, burada 6-cıdır, burada da 6-cıdır. Elə yuxarıdakından baxa, 6-cı hərfim nədir? S hərfidir. Deməli bilirəm ki, G S hərfinin şifrəsiymiş. Sonra gəlirəm T hərfi. T hərfi, baxın, burada bu hissədə var. Nədir? Qarşısındakı rəqəm 2-dir. Deməli, 2-ci hərfə baxacağım. 2-ci hərf nədir? A hərfidir. Deməli, T A-nın şifrəsiymiş. Və sonuncu hərfim M-dir. Gəlirəm, görəm ki, M burada var. Məsələn, burada. Qarşısında 4 rəqəm yazıldığına görə, burada 4-cü nədirsə onun şifrəsidir. B-dir. Yazıram B. Bir dənə 2-ci hərfi tapmaq mümkün deyil, amma onsuz da cavabımızı tapmışdıq. H ilə başlayıb, hesabla bitən bir dənə onsuz bu cavab var. Və cavabımız oldu hesab A variantı. Daha sonra davam edirik. Mətnin məntiqi təhlili mövzusuna aid olan bir sualdır, amma çox sadə bir sualdır. Deməli, deyir ki, Nərmin, İlahə və Fidan sarışın, qaraşın və kürən qızlardır. Nərmin qaraşın deyil. Burada oxuduğunuz sözləri mütləq şəkildə yazmalısınız ki, gözünüzün qarşısında olsun. Nərmin, deməli, qaraşın deyil. Qaraşın yazırıq və qarşısına belə bir işarə qoyub ki, qaraşın deyil. Fidan sarışın və qaraşın qızın arasında oturub. Baxın, bu cümlə bizə çox kömək eləyəcək. Deyir ki, Fidan sarışın və qaraşın qızların arasında oturub. Deməli, Fidan özü nə sarışın deyil, nə də qaraşın deyil ki, onların arasında oturub. Bu bizə nəyi deməyə kömək eləyir? Deməli, Fidan kürəndir ki, sarışın və qaraşın qızların arasında oturub. Və sualda bizə görə nə deyir? Deyir ki, aşağıdakılardan hansı dəqiqdir? Belə bir variantımız var. Fidan kürəndir. D variantı. Biz elə onu müəyyənləşdirdik də, bir dənə cümlələ müəyyənləşdirdik ki, Fidan sarışın və qaraşın qızların arasında oturub. Deməli, bunu əsasən bildik ki, Fidan kürən imiş. Daha sonra keçirik növbəti sualımıza. Yenə də riyazi əməllər mövzusundan bir sualımızdır. Başlayıram mötərizəni həll etməklə. Sol tərəf 17, A. A oldu 17. Sağ tərəf 5, sağ tərəf B. B də oldu 5. Yerinə qoyub hesablasaq, 17 üstə gəl 5, bölünsün 2. Bu da bərabərdir 22, bölünsün 2-yə, bu da bərabərdir 11-ə. Deməli, birinci mötərizəmizin cavabını tapdıq, 11. Keçirəm ikinci mötərizəmə, görəm ki, işarəm buradadır. Sol tərəf 4, sol tərəf A. Sağ tərəf 10, sağ tərəf B. Yazdım hər birinin qiymətinin üstünə. İndi bunu həll edirəm. A 4-dür, 4 üstə gəl. B bölünsün 2, yəni 10 bölünsün 2. Bu da bərabərdir 4 üstə gəl 5. Bu da bərabərdir 9-a. Deməli, ikinci mötərizəmində cavabını tapdım 9. Ortada bir dairə işarəm qalıb. Onu da getirirəm bura, yazıram. Deməli, belə bir əmər aldım. 11, qara dairə 9. Bunu hardan tapacağım? İkinci hissədən. İşarə buradadır. Sol 11-dir, sol A-dır. A oldu 11, sağ 9, sağ B, B də oldu 9. İndi bunu hesablasaq, 2 vurulsun 11, çıxılsın 9. Yəni 22 çıxılsın 9. Bu da nəyə bərabərdir? 13-ə. Deməli, cavabımız oldu B variantı. Daha sonra keçirik. Aha, növbəti sualımız yenə şifrələr mövzusundandır. Yenə də dediyim kimi, burada rəqəmləyirik bunun üstündə. Bu bizə göstərir ki, rahatlıqla tapa bilək hansı hərfin şifrəsi hansına bərabərdir. Bunu da qeyd etdik. İndi gəlirəm, bunları sırayla düzürəm. X 1 yazılıb. Yazıram birinciyə X. Sonra 2 T. 3 F. 4 Y. 5 T. 6 X. 7 T. 8, Y. Aha, indi bu sözü tapmalıyam ki, hansı sözümdür. Birinci gəlir məndə X hərfi. Gəlin X hərfinin şifrəsini müəyyənləşdirirək. Görəm ki, X burada 3-dür. X, 3. Deməli, buradakı 3-cü hərfim olmalıdır. 3-cü hərfim nədir? Görəm ki, 3-ün aşağısına B yazılıb. Deməli, X-nin şifrəsi B imiş. Yazıram B. Cavabım B hərfi ilə başlamalıdır. Ona görə də D-ni, Y-ni, C-ni sildim. Keçirəm növbəti hissəmə. Görəm ki, X hərfindən 2 dənədir. Burada X, B-dirsə, burada da B-dir. Yazıram B aşağısından.
Daha sonra gəlirəm T-nin şifrəsini tapmağa. T, baxın burada verilib. T 1. Deməli birinci hərfimdir. Birinci hərfim nədir? A. Yazıram T-yə A. Burada A-dırsa, burada da A-dır, burada da A-dır. Sonra gəlirəm üçüncü gəlir F hərfi. F hərfi, baxın burada F dördüncü hərfdir. Dördüncü hərfin nədir? L. Gəlirəm görəm burada L. İndi baxın, cavab variantlarından bir dənə B variantıdır ki, bal hissəsindən başlayır. Bu, bağla başlayır. Gələk, F-in şifrəsi G olaydı ki, A variantı düzgün olardı. A variantını silirəm, cavabım olur B variantı. Deməli, düzgün Y hərfində şifrəsi G olacaqmış ki, burada da bal qabaq alınacaqmış. Daha sonra keçirik növbəti sualımıza. Aha, deməli, analogiya anaqram mövzusundan olan sualımızdır. Deməli, deyir ki, müzakirə, diskussiya. Bilirik ki, bu sözlər sinonimdir. Müzakirə sözünün sinonimi diskussiyadır. O zaman iftira sözünün sinonimi hansıdırsa buradan tapmalıyıq və o bizim düzgün cavabımız olmalıdır. Biz də bilirik ki, iftira sözünün sinonimi böhtan sözüdür. Cavabımız olur C variantı. Daha sonra keçirəm növbəti sualımıza. Deməli, baxırıq şifrələr mövzusunda olan bir, daha doğrusu riyazi əməllər mövzusunda olan bir sualımızdır. Deməli, görürəm ki, məndən sual kimi soruşulan hissədə bu əməlim var. Bu əməlim yuxarıda harda var? Baxın, burada var. İndi gəlin biz bu əməlimizi bu bərabərlikdən, baxın, ikinci bərabərlikdən məhsul kimi tapaq. Görək bizim həmin əməlimiz nəyə bərabərdir? Yazıram. 4 A ulduz əməli B üstə gəl 2. Baxın, bərabər edildi buna. Bu da yuxarıda verilib ki, bizə 5A üstə gəl 2B-yə bərabərdir. Düzdür? Gəlin yazaq. 5A üstə gəl 2B. İndi buradan A ulduz işarəsi B-ni, yəni mötərizənin içərisindəki ifadəni məçhul kimi tapa bilərəm də nəyə bərabərdir? Yazaram A ulduz B bərabərdir. 5A üstə gəl 2B, burada verilmişdi onsuz da. Baxın, bu 2-ni çıxacam ondan, çıxılsın 2 və buradakı 4-ə böləcəm. Gördüyünüz kimi, bu ifadənin artıq mən düsturunu tapdım. Tapdım ki, A ulduz işarəsi B ifadəsi bu düstura bərabərdir. İndi gəlib 4 ulduz işarəsi B-nin qiymətini hesablaya bilərəm. Necə hesablayıram? Görəm, sol tərəfdə 4-dür, sol tərəfdə A-dır. Deməli, A 4-dür. Sağ tərəf 5, sağ tərəf B. Deməli, B-də 5-dir. Gətirib düsturda yerinə yazsam qiymətini. Alınır 5 vurulsun 4. Üstə gəl 2 vurulsun 5. Çıxılsın 2. Bölünsün 4. Bu da eləyir. Deməli 20 üstə gəl 10. Çıxılsın 2. Elədir 28. Onu da 4-ə böləndə alınır 7. Cavabımız oldu 7. Yəni A variantı. Sonra keçirik növbəti sualımıza. Aha, yenə şifrələr mövzusunda olan bir sualımızdır. Bu sualları həll eləyərkən demişdik ki, bir-bir variantları yoxlaya bilərik. Məsələn, A variantını yoxlasaq. A variantı S hərfi ilə başlayır. S hərfinin şifrəsi, baxın, burada mahiyyət ondan ibarətdir ki, mənə hər hərfin ayrı-ayrı şifrələri verilib və axırda verilən bu şifrənin hansı hərflər ardıcılığına uyğun olduğunu tapmaq tələb olunur. Görəm ki, verilib S hərfi. S hərfi ilə başlaya bilər. Baxın, S-nın şifrəsi nədir? Bir qara dairədir, sonra düz xətt, dairə, düz xətt. Buradan həmin hissəni ayırıram. Baxın, dairə, düz xətt, dairə, düz xətt. Yazıram S. Həqiqətən birinci hissə uyğun gəlir. Sonra yazılıb Ə. Ənin şifrəsi 2 dənə düz xətt, 1 dənə dairədir. Amma baxın, bizdə növbəti dairə gəlir. Ə əgər orada olsaydı, əvvəlcə 2 dənə düz xətt gəlməliydi, sonra dairə gəlməliydi. Amma düzgün gəlmədi. Ona görə A variantının səhv olduğunu bildim. Bunu sildiyimə görə birinci həllimi silə bilərəm. Bu uyğun gəlmədi. Keçirəm B variantını yoxlamağa. B variantında görəm ki, birinci yerdə İ hərfi durub. İ hərfini buradan ayırsam, baxın, İ hərfinin şifrəsi nədir? Bir dənə dairədir, bir dənə düz xətti. Ayırıram, həqiqətən də İ hərfi burada dura bilər. Sonra gəlir J hərfi. J hərfinin şifrəsi dairə, düz xətt, dairə. Həqiqətən də buradan o hissəni ayıra bilirəm. Yazıram J, dairə, düz xətt, dairə. Sonra gəlib Ə hərfi. Ənin şifrəsi 2 dənə düz xətt, 1 dənə dairə.
ayırsam, iki dənə düz xətt, bir dənə dairə alınır. Sonra da gəlib S hərfi. S hərfinin də şifrəsi dairə, düz xətt, dairə, düz xətt. Həqiqətən də bizdə qalıb dairə, düz xətt, dairə, düz xətt. Deməli, sonuncu hissənin də şifrəsi S-ymış. Və B variantının düzgünlüyünü yoxladıq və gördük ki, B variantı həqiqətən də bizim cavab variantımız imiş. Bu hərflər ardıcıllan düzülüb, bu şifrəni əmələ gətirir. Sonra keçirik növbəti sualımıza. Aha, yenə də analogiya, anaqram mövzusunda olan sualımızdır. Deməli, üzüm qarşısında şərab verilib və tut. Deməli, üzümdən bir içki növü kimi şərab hazırlanır. Tutdan nə hazırlanır? Doşab hazırlanır. Cavabımız olacaq A variantı. Düşünərsiniz ki, bəs niyə görə içki olmadı? İçki bunların ümumi adıdır. Elə ona qalsa, üzümün də qarşısında içki yaza bilərdi. Amma orada içkinin növünü yazıb, şərab. Tutdan da hazırlanan içki növü də doşab olacaq. Daha sonra keçirik növbəti sualımıza. Mətnin məntiqi təhlili mövzusunda olan sualımızdır. Deməli, Türkan, Xəyalə, Nigar, Təranə dörd bacıdır. Bacıların ikisi əkizdir. Kiçik bacının adını Nigar qoyub. Təranə Xəyalədən 3 yaş böyükdür. Türkan sonuncu bacı deyil və əkiz bacılardan biridir. Əkiz bacılar ilk doğulan uşaqlar deyil, Təranə birinci uşaqdır. Digər əkiz bacı kimdir? Deməli, dörd bacı var bizdə. Türkan, Xəyalə, Nigar və Təranə. Bizdən əkiz bacılardan birinin adını verib ki, deməli, əkiz bacılardan biri Türkandır, digərinin adını soruşur. Və bizə ən əsas verdiyi ipuclarından biri budur ki, yazıb Təranə birinci uşaqdır. Deməli, biz qızların adını ardıcılıqla yazsaq, biləcəyik ki, Təranə ilk uşaqdır. Və bizdən digər əkiz bacını soruşur, düzdür. Bacıların arasında Esmir adı yoxdur. Elə bayra başdan Y variantını atıram. Ümumiyyətlə, bacılar arasında Esmir adı yox idi. Və birini deyir ki, Türkandır əkiz bacılardan biri. Bizdən digərini soruşur. Türkan niyyətdə yenidən olsun orada. B variantı da deyil. Deməli, A, D, C-dən tapmalıyıq bunu. Dedik ki, Təranə birinci uşaqdır. Yəni, ən böyük bacımız Təranədir. Daha sonra deyir ki, kiçik bacının adını Nigar qoyub. Deməli, bizdə ən kiçik bacı Nigar deyil. Kiçik bacının adını qoyan Nigardır. Deməli, burada bir dənə kiçik bacı var. Ondan böyük Nigar var ki, Nigar da həmin kiçik bacının adını qoyub. Sonrakı cümləyə baxsaq, deməli, Təranə Xəyalədən 3 yaş böyükdür. Türkan sonuncu bacı deyil və əkiz bacılardan biridir. Bu cümləyə diqqət eləyək. Deyir ki, Türkan sonuncu bacı deyil. Əgər Türkan sonuncu bacı deyilsə və əkiz bacılardan biridirsə, onun əkizi olan bacı da sonuncu bacı ola bilməz. Düzdür? Deməli, baxın, Türkan əkiz bacılardan biridir və buradakı sonuncu yerdə duran bacı deyil. Deməli, sonuncu yerdə duran bacımız kim olacaq? Xəyalə. Bu halda Türkanın əkiz bacısı kim olmuş olur? Baxın, Nigar. Çünki dedik, sonuncu yerə duran Xəyalədir, birinci yerə duran Təranədir. Əkizlərdən biri Türkandırsa və əkizlər heç birisi sonuncu deyilsə, digər qalan bacımız da kim olacaq? Əkiz bacılardan biri olacaq. O da olacaq Nigar, yəni C variantı. Daha sonra keçirik növbəti şifrə sualımıza. Deməli, burada demişdik ki, sətirlər arasında oxşarlıqlarla biz burada bəzi hissələr tapa bilərik. Məsələn, görürəm, burada da mik var, burada da mik var. Burada da sarı sözü var, burada da sarı sözü var. Buradan başa düşürəm ki, mik şifrəsi sarı sözünün şifrəsidir. Yazıram mik üstünə. Burada da yazıram mik. Həmçinin sual hissəsində də indidən miki qeyd eləyə bilərəm. Daha sonra nəyi müəyyənləşdirə bilərəm? Məsələn, görürəm ki, buradan mikləri ataq, bizi çaşdırmasın. İkinci sətirlə üçüncü sətir arasındakı hissəyə baxsaq. Görürəm ki, burada da H, E, E belə bir şifrəmiz var. Burada da var. Düzdür, bu şifrə hər ikisində var. Bəs bu sətirlər arasında eyni olan söz nədir? Baxın, burada da güllər sözü var. Burada da güllər sözü var. Deməli, H də H, E, E daha doğrusu güllər sözünün şifrəsiymiş. Yazıram H, E, E. Buna da yazıram H, E, E. Bunları silirəm. Və görəm ki, mənim axtardığım cümlədə güllər sözü yoxdur. Deməli, şifrəmin içində H, E, E şifrəsi olmayacaq.
Baxıram, baxın, A variantında həmin H, E, E hissəsini verib. Məndə güllər sözü yoxdursa, şifrəmdə niyə H, E, E hissəsi olsun? A-nı atdım. D-də də var o, onu da atıram. B-də də var, bunu da atıram. Y-də də var, bunu da atıram. Cavabım avtomatik olaraq qalır, C variantı. Amma bundan kifayətlənmirik. Gəlin, sualı axıra kimi izah eləyək. Görək, başqa hansı hissəmiz qalıb. Deməli, burada bir dənə görürük ki, P hissəsi var, P, E, E. Burada da P, P hissəsi var. Gəlin, görək, birinci və üçüncü sətir arasında oxşarlıq nədir? Baxıram ki, nərgizlər sarıdır, güllər canlıdır. Axı, bunlarda eyni söz yoxdur. Bəs bunlarda eyni olan hissi nədir? Baxın, bu dır şəkilçisini verib. Dır şəkilçisinə bizə ayrıca şifrə verib. Bu E-E şifrəsini dır şəkilçisinin şifrəsi kimi verib. Gəlin, qeyd eləyək üstündə. Burada yazıram. Deməli, mənim burada canlıdır sözüm var. Ha. Baxın, bu canlıdır sözündə də dır hissəsi P, E, E olacaq. Bəs yerdə qalanlar nədir? Burada il hissəsi qaldı, il şifrəsi. Burada da nərgizlər sözü qalıb. Deməli, nərgiz sözünün şifrəsi ildir. Burada da nərgizlər sözünə il yazıram. Burada canlı sözü qaldı, burada da mit birləşməsi qaldı. Deməli, canlı sözünün də şifrəsi mit birləşməsi imiş. Həqiqətən də tapdığımız cavabı baxın. P hissəsi buradadır. Mit, mik, mik, bu da il. Gördüyünüz kimi bizim tapdığımız hissələr uyğun gəldi. Daha sonra keçirik növbəti sualımıza. Aha, ardıcıllıqlar mövzusunda olan suallarımızdır. Bu mövzunu da keçməmişik, amma sadə bir sualdır. Burada ardıcıllığımız necə gedəcək? Müəyyən bir qanuna uyğunluqlar üzrə getməlidir ardıcıllıqda. Burada nədən ibarətdir? Baxın, 6-dır. Burada 2-2 baxırıq. Baxın, 6-dan 8-ə, sonra 10-a, sonra gəlir 12-yə, sonra gəlməlidir, baxın, buradakı sual işarəsində. Bir dənə ötürməlidir, ondan sonrakinə gəlməlidir. Çünki arada hamısında bir dənə ötürmüşük. Bəs bunlar arasında fərq nədir? Baxın, 6-dan 8-ə, plus 2 qədər artıb. 8-dən 10-a, plus 2 qədər artıb. 10-dan 12-yə, plus 2 qədər artıb. Deməli, 12-dən də 14-ə, plus 2 qədər artacaq. Burada olacaq 14. Deməli, sonuncu yerdə duran ədədimizi tapdıq ki, 14 olacaq. Bəs digər ədədlərimiz necə tapılar? İndi buradakı əlaqə belə olacaq. 20-dən 14-ə, 14-dən 8-ə, 8-dən də bu sual işarəsinə. 20-dən 14-ə gedənə qədər 6 ədəd azalıb, 14-dən 8-ə 6 ədəd azalıb. Deməli, növbəti dəfə də 6 ədəd azalacaq. 8-dən çıxacaq 6-nı, cavabım qalacaq 2. Deməli, tapdıq cavabımız 2, 14, yəni D variantı. Daha sonra baxırıq. Yenə də şifrələr mövzusundan olan bir sualımızdır. Daha doğrusu, riyazi əməllər mövzusundan. Baxırıq. Deməli, sual olan hissəmiz bu hissədir. Bu işarənin olduğu hissə də burada verilib. Sol tərəfim 36, sağ tərəfim 6. A 36, B 6. Gətirib qiymətlərini bu hissədə yerinə qoyuram. Yazıram A-ya 36. A olur 36. Burada da A-nın B-nin yerinə 36 və 6 qiymətlərini yazıram. Deməli, görəm ki, mənim aldığım cavab özü belə məçhuldur. Bu məçhulu tapmaq üçün hara gəlməliyəm və demişik ki, hər zaman birinci mötərizənin içərisinin həllindən başlayırıq. Görəm ki, bu da məçhuldur. Mötərizənin içərisindəki məçhulunu tapmaq üçün gəlirəm bu hissəyə. Çünki işarəsi buradadır. Sol 36, sağ 6. Yazıram 36. Buna da yazıram 6. Gətirib burada A-nın B-nin qiymətini yazsam yerinə, bu olacaq 36. 2B olduğuna görə 2-ni vuracam 6-ya, bu olacaq 12. Yenə məçhul bir ədəd aldım. Düzdür, 36, ortada bir işarə var, 12. Bunu haradan tapacağım? Gələcəm həmin məçhulun olduğu hissəyə. Gətirib qiymətlərini yerinə qoyacağım. 36, 12. Bu hesablama hara kimi davam edir? Ora kimi ki, biz nəticədə bir rəqəm alırıq. Yəni, daha məçhulumuz olmur, nəsə bir nəticə almış oluruq. Ora kimi bu hesablamanı davam elətdiririk. A-nın B-nin qiymətlərini indi burada hesablasam, A 36, B 12 böləndə cavabım olacaq 3. Görürsünüz, artıq məçhul almadım. Mən bir ədəd aldım. Bu 3 rəqəmi nəyin cavabıdır? Baxın, 36, bu işarə 2B. Bunun cavabıdır ki, bunu 3 aldım. Bu da həmçinin nə idi? 36, dairə işarəsi 6-nın cavabı idi ki, 3 aldım. Bu 3-ü gətirib harada yerinə qoyuram? Baxın, burada yerinə yazıram 3.
Deməli, belə bir şey aldım. 36. Belə bir paxlava işarəsi. 3. Bəs bunun həllini necə tapacağım? Yenə gələcəm həmin işarənin olduğu hissəyə. Həmin işarədə, baxın, burada 3-cü hissədədir. Yenidən həll edirəm, gəlirəm bu hissəyə. Sol 36-dır, A-ya yazıram 36. Sağ 3-dür, B-ya yazıram 3. İndi yazıram 36 bölmək 3. Bu da bərabər olur 12-yə. 12 nəyə aldım? Baxın, 36, bu işarə 3-ü. 36 işarə 3-də bizdə nəyə bərabər idi? Elə bizim axtardığımız 36 ulduz 6-nın cavabı idi. Yəni biz bunu 12 aldıqsa, elə bu da 12-yə bərabər idi. Cavabımız olur B variantı.